Ermeni pərəst mövqeyi ilə tanınan İranlı ekspert Ehsan Mubahedyan hesab edir ki, İranın Milli Təhlükəsizlik Şurasının yeni katibi Ermənistanın 8 kəndi Azərbaycana verməsi xəbərini dəqiqləşdirməlidir. O Twitter paylaşımında yazdı. İranın Ali Milli Təhlükəsizlik Şurasının yeni katibinin ilk prioritetlərindən biri İranın Ermənistan və Gürcüstana tranzit marşrutu üzərindəki 8 kəndin Bakıya verilməsi xəbərinin həqiqiliyini araşdırmaq olmalıdır. Bununla İran-Ermənistan sərhədi praktik olaraq kəsilir. Türk dünyası NATO və Siyonistlərin planlaşdırdığı blokada orta dəhlizin açılmasını hərbi qarşı durması mümkün edəcək. Sonra isə Ermənistanın cənubu zorla yaxud yeni sülhə məcbur etmək yolu ilə işğal olunacaq ki, Bakının Sünikdəki daha doğrusu Zəngəzur dəhlizlərindən Naxçıvana və Türkiyəyə çıxışı təmin edilsin. 30 ildir ki, bu yola çıxışı olan İran isə marşruttan kənarlaşdırılacaq. Bir sözlə, İran indi də burnunu bu məsələyə soxur. Azərbaycana məxsus 8 kəndin işğaldan azad olunması məsələsinin görəsən İrana nə dəxli var? Sözü gedən məsələ ilə bağlı Bakı xəbərə açıqlama verən Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayevə görə, İrandan Azərbaycana qarşı istənilən təhdidi və pis əməli gözləmək olar. Bir zamanlar gizli saxladığı mövqeyi bugün aşkar bəyan edir. Bu isə faktiki düşmənçilik siyasətidir. İşğal altında olan 8 kəndlə bağlı məlum yanaşma İranın Azərbaycan ərazi bütövlüyünü qəbul etmədiyini göstərir. Bir yandan Ermənistanın yanında durur. İkinci tərəfdən sərhəd dəyişikliyinin əleyhinə olduğunu deyir. Üçüncü tərəfdən bu sərhədlərin Ermənistan lehinə olmasının tərəfdarıdır. Faktiki olaraq Azərbaycanın 8 kəndin işğaldan azad olunmasına qarşı çıxır. Sözü gedən kəndlər çox strateji yerlərdə yerləşir. Yəni, vacib nəqliyyat xətləri həmin kəndlərdən keçir. Bir sözlə, İran hər bir vasitə ilə Ermənistana kömək etmək və öz mənfur niyyətlərini həyata keçirmək istəyir. Bu, həmin İrandır ki, 30 ilə yaxın ərazilərimiz işğal altında qalan bir müddət ərzində bir dəfə də olsun sərhəd dəyişikliyindən danışmadı. İran işğal altında olan ərazilərimizdən narkotrafik məqsədi ilə istifadə edirdi. Bütün bunlarsa onu göstərir ki, İran hər zaman Azərbaycan dövlətçiliyinin əleyhinə olub. Bir sözlə, İran, Azərbaycan və Türkiyə ilə düşmənçilik mövqeyi tutur.